Salam necəsən Aygün? Yaxşıyam. Nə var nə yox Aygün? Bilmirəm. Ekranı tıklayaq dostlar. Birinci gün gedəsiz. Hə, daha hər gün gedəcəyik. Hər şey yaxşı olacaq. Radim sizdə nə işi var? Şəbnəm, səni ölməyəsən ay Şəbnəm. O nədir yazıbsan? Eyvah. Allah heç kəsin balasının çərxini döndərməsin yani. Sen de biraz sakinleştin. Hemen hemşiresi başlıyor. Köpek iğnesi bulamazsın. Yalan söyledi. Kepenek geldi. Salan kepenek. Bir şey. Tam arada işte var yok da ne? Tamam kesin ortada işte. Birinden tanıyor ya. Ona nə olub dünya? Canlan bilmiyorum. Amin 88 həqiqətən elədir. Dostlar, bəyənin, uduzmayaq ha dostlar. Bu daldala gedir yenə bu. Hayır ana gitmeyip. Aramızdan tavşana çok şirin. Salam, xoş gördük, xoş gördük. 61 minlik dostlar. Bilirəm ha, yaxşı olar inşallah. Yaxşı olacaq. İnşallah olur. Demək ki, sizə baxın. Bunu necə deyə bilərəm? Dağlar balası axşamın suyunu kesiz. Buradan ona haber apardın 2 dəqiqədə. Sən bilirsən ki, mən o sənəm girəcək. Ona görə deyirlər, böyüyün sözdə baxmayan böyürə qalır. Bir dənə xanım gəlmişdi. Gördün necə idi? Kim xanım? ATV-yə gəlmişdi problemi ilə bağlı. Gördün necə idi? Sağ ol Namik. Gördün, görmədin? Arzu'da hiç kimdən qonusu yoxdur. Arzu Görmədim. hava gününə digərlərin Arzu'nun gücünə bələdəm şəxs. Özün deyən adam. Sanazalda da görmüşəm valla. Bu gün nə ağda Arzu məhz olmalı. Arzu tanali manali o nətə. O işığı da işıq ha. Mazini gəldi. Naz kəsdi. Çox sərinlədir. Çox sərinlədir. Miradı çox sərinlədir. Hamısı ürəkdən gələn sözlər də olar. Xala, Salman buradadır. Vay, Salman, salam. Necəsən? Ay Salman. Mən hiss edirəm ürəyinizi. Salman buradadır. Hə, bildim. Necəsən Salman, Elmira? Mən bunları çox istəyirəm. Salmanda, Elmiranda. Uşaqlar necədirlər? Səlman? Salman bəy, çox yaşa. Lay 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 vurarıq başa. Ay, çox sağ olun, çox sağ olun. Ondan yox da. Ondan eləməyin. İstəmirəm ondan. İnşallah bu hazırda Arzu'da bir dənə maşını götürsün. İnşallah. Açılır Həmişə da. salam verirlər, bilirəm. Elmira da salam verir, Salmanda. Çox sağ ol. Ay, Günəşli, təşəkkür edirəm ürəyim. Çox sağ olun. Sağ olun, ay. Keratin. Hə, Keratin, salam. Çox sağ ol hədiyyə üçün, Keratin. Heç vaxt. Nəzirən sevirlər görür. Geçiniz, çok sağ olun canım. Yaxşıyam, şükür. El ele
Evden çıktım müzem olaydı. Çok şükür. Özündən var. Ekran tıklayaq dostlar. Keratin. Çok sağ ol canım benim. Keratin botoks. Ne olar mən botoks elə də keratin. Botoks elə də cavanlaşmaq istəyirəm. Zarsız. Ay uduzduq. Selma Hanım ben de girmek istiyorum hayatım. Uduzduq ay sizi gördün. Hemen yoksa Antalya'da mı Gitti ne? be gitti filmler son dəqiqədə. Son dəqiqədə. Güzel Ankara da güzel ya. Ay baba neyləsin, durub oynasın, başına iş gəlib yazılım. Durub çalıb oynasın, bir keyf olmayıb neyləsin. Özü salam vermir deyə elə bir hamı salam vermir. Axşamınız xeyir olsun. Salam, Necəsiz? sağ olun, siz necəsiz? Təşəkkürlər. Teşekkür ederim hayatım. Ay Gül. Sabah olacaq inşallah. Dişlər inşallah səhər çıxar. Bir de oradan da Biraz Gül Aygün. Allah birinci günü göreceğiz. Tam stilde çıkacak. Evet. Siz arabanızda gezmək Nə tərsi? Zeynep. bayanımız var. Kimdir o? O haranı tapışdın? Ay gün. Sən taparsan o 100%. Hayatım ben biraz buldum. O mənə təklikdə oynayır da, sizi görəndə oynamır. Vay, nə oldu təklikdə nə var? Oo, hanımlar ve canaflar, ATV'nin iştirakçıları təm edir. Bir nəfərdən başqa. Hər birinizi xoş gördük. Nə var, nə yox, vəziyyətiniz, keyfiniz sağlamaz. Yaxşı. Əleyküm əssalam. Vəsilə. Aleyküm. Yaxşıyam, Allah məniz olsun. İnşallah birinci gün efirdəyim Esmira xanım. Aa. Ozan müəllim hamısı ATV-yə gedir. Kim gedir? Hamımız gedir. Yox, ATV-yə getmir. Bizdə orada. Yığılışında. Yenə İnşallah, Allah kömək Bu eləsin. səfər səhər gedərsiniz. Adı nədir o? Xoşqədəmin hamıcı gedir Xoşqəmənə. Elə mən də xoş qədəmə gedirəm, qorxmayın. Xanım orada kimi axtarasınız? Aygün ben kulak asla. Biraz da kulaklarını dinle Aygün. Yaxşı kulak as. Gör senden danışan var. Xanım sizinlə bir yerdə olub. Ay. Xanım sizinlə bir yerdə olub. İşim var. Ben hiç Aygün'le işim yok. Ozan günün oynayır. Başqa bir dənə də iştirakçı gəlir uşaqlara TV. Ozanla oynayır. Yo, Aygüngil mənlə qoşulmuşdu. Çıxdım mən. Gördüm danışıqlar O çıxdım. deyib yazırlar ki, şeydir, onlara qulaq asıram, nə qayıram, nə edirəm. Bir dənə söz deyim. Çox adam ara gəzdirirlər. Öyle şeylər qulaq asın. Neyse günlükdür. Bir də fəmlik gedir inşallah təmiz. Nə bilim. Esmira xanım, nə olub? Keyfiniz yoxdur. Vəsilə, sən hansı verilişə çıxırsan? Abi, mən səsimi Ay bağlayıram. Vəsilə. Deyir ATV-yə çıxıram da. Hara gedir bu? Rüzgarcında evet şurada. Aygün, ona sən baxsan o yüzden. Yo, nabat. Ay ömrüm çok sağ ol. Madrator. Ekran tıklayaq dostlar. Qiymətli xanım. Birinci gün abi. Birinci gün getsəm, adı çəkəcəm burada. Orada aslanla Aygün'de olacak uşaqlar. Yani bu sualı Ay Gül, sən niyə verilişə gəlmirsən? Gəl də. Yanımdasan, gəlim. Niyə gəlmirsən? Gəl günən. Mən Yanımdasan. oradayam, gəl. Arzunun ora Mən Gəlib- oradayam, gəl. Gəlim, nə deyim orada, hə, nə deyim, nə qarım. olacaq. Bunun Gəl, ekranı. gəl özün üçün, gəl müəllimin yanına. Onlar bizə düşmən deyil ki, gəl. Bilirəm, işte mənə dəvət Salam, edirlər, mən bir vaxt getdim, Nəsə- o qədər ürəyim açıldı. Nəsə deyil. O qədər ürəyim açıldı. Müəllim də səni çox istəyir, müəllim. Bax, müəllim səni çox istəyir. Gəl verilişə, bir dənə qəşəng müəllim iş versin, iş Vallahi istəsin sənə. Sən təmizkar qızsan, iş güzel qızsan. Heç nə istəmirəm, heç nə istəmirəm. Nə iş, nə ev, heç nə istəmirəm. Səma xanım, bu üstündə yazmış. Başa Gəl də, gəl otur, mən oradayım. Gəl, ürəyim, gəl. Ağlama. Ne oldu Hacı? Sen ne oldu? Ne oldu?
Az yaxşı ağlama. Arzumun fırtınasından Allah korusun. Özü yıxılan ağlamaz. Yeni düşünsə. O bir nəfər promoy adı yazısı bura. Böyüyün sözünə baxmayan atalar nə deyir? Böylə qalar. Sözümə qulaq asmadın, dedim getməliyə getdin. İndi bugün sənin dilin uzun olardı metre yarım. Oy Selma Hanım ne zaman gelirim? Neyse boş ver. Bana numaranı versene. Salam Elmir, salam. Bir insan yıxılırsa hər kəs onun üstünə gəlir. Bir insan yıxılsa hamı düşür onunsa, baltalayır. Ümumiyyətlə bəzi yenə deyirəm, bu insanların pis vəziyyətinə gəlib düşməyi dırnaqarası kişilərdir, dırnaqarası kişilər. Sonra xanım, əgər indi Vəsilə xanım oldu da, səhv eləmirəm, mən sizi səslə belə tanıyıram. Ola bilsən üzünüzü də görmüşəm. Allah verdi arzu, Allahın köməyi. Yox, mən səhifəmi, o biri səhifəm yanıb deyə ondan çıxaq. Ola bilər o birisində. Yox, təzədir bu, ona görə. Bəzən yenə deyirəm, insanları atır, övladlarını atır, gedirlər, hər kəs gedir. İnsan var, övladına görə mücadilə aparır. Ancaq insan da var ki, övladı olurlar, heç övladının yanında deyəmir. Hansısa yoldan keçənə dəyişir. Bu kişilər, yenə deyirəm, bu dırnaqarası, mən özüm kişiyəm, yəni bu yeri gəlsəm kişilərin tərəfini saxlayıram. Ancaq dırnaqarası kişilər öz saf ailəsini atır, hansısa küçə qadınına görə, övladını atır. Yəni bir kişi əgər bu şeyləri edirsə, heç mən şəxsən o kişi kimi yox, dırnaqarası kişiyim baxıram. Osman'ı neynir arzu, məzələnir. Gedib bir xanım gedib işləyir, deyirlər işləyir. Burada verilişdə o studiyaya baxıram ay gün. Baxıram orada studiyaya, bu gözümün qabağına gəlir. Bunların əl-ələ verib getdiyi, ora-bura qaçdığı, oturduğu yerlər. Deyirəm, ey fanidir. Niyə ağlayırsan? Niyə özün qürurusundursa? Kameranın arxasında niyə özün pis eləyirsən? Yox, o birisi deyə ağlayır. Mən sizə deyim, yox, o mən onu başa düşürəm. Bir baxırım, bir danışaq da. İnsan var. Sevincindən göz yaşı axır. İnsanda var ki, yəni baxıram, görürəm ki, o yerlər ki var, əl-ələ verib qaçırdılar o yana, bu yana. Oradan ora qaçırdılar, buradan bura. Aslan deyirdi, əlimi buraxmayacağım, odur, budur. İnanırsınız, o qədər pis olmuşdum. Ona görə də deyirəm ki, heç kəs deməsin ki, burada mənəm Bağdadda kör xəlifəyəm. Bugün mən sabahlarım, sən aşağıdan da aşağı düşə bilərsən. Necə ki, bax, bunlar düşdülər, sən də düşə bilərsən. Bala, etməyin, eləməyin. Hər sözə inanmaq olmaz. Özgənin bədbəxtliyi üzərində xoşbəxtlik qurmaq olmaz. Olmayacaq. İlahi ədalət bunu qoymaz. Qoymayacaq. Allah qoymayacaq. Hə, səhv var. Əlbəttə ki, başdan başa bunların tərəfinin hamısı səhvdir. Amma olma bir yerdə mən bilmirəm də, o zaman bilmirəm, mən nədənsə bunu görəndə başqa duyğu ürəyimdə yaranır. Aslanı bayaq görəndə başqa duyğu. Və hiss edirəm ki, bunlar mənə orada doğmalaşmışdılar. Orada verilişdə bunlar bir ailə kimi dərdlə, sərlə, pisliklərlə, hər şey qarışmış. İndi buna üzülürəm, bayaq ona üzülürəm, indi buna üzülürəm. Yenə yanında ana olsa, bacı olsa, yanında bunun kimsə olsa, bəlkə də bu qədər üzülməzdim. İnanın mən səmimi. Bəzən deyirlər ki, Aygün sənə belə dedi, elə dedi, tamam dedi.